Assalamu alaykum və rəhmətullah və bərəkət. Я хочу что сказать. Я хочу этот парад передать сообщение, что азербайджанский народ свои земли обратно возьмет. Мы ждем приказы. Мы любое время готовы пойти воевать. Я отвечаю за свои слова. Если нам команда дадут, там воевал, ветеран войны, ну, готов второй раз пойти и воевать. Пускай они знают, что мы вернемся и будем воевать, и будем свои земли обратно отбирать. Эшк олсун Азербайджан халкына. Да здравствует Азербайджан! За Родину! Будем воевать! Salam, axşamınız xeyir olsun. Əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan ikinci videomuzun çəkilişinə başlamışıq. Birinci çəkilişimiz olmayıbdır, ona görə olmayıb ki, səhhətimdən bağlı. Hal-hazırda da yüksək temperaturdayım. Yəni, qızdırma bugünlərim səhər tezlərindən mənə imkan vermir çəkiliş çəkməyə. Ancaq birinci videomuzdakı şərh bölməsini oxudum və məcbur oldum ki, ayağa duram, çəkiliş çəkəm. Deməli, istərdim birinci videomuzla bağlı qısa sizlərə məlumat verəm. Dəyərli qardaşlar, birinci videomuz çox uzun, bir neçə vaxtı bəzi izləyicilərimiz yazırdı ki, görülən işlərlə bağlı bir video rolik hazırlayasınız. Bugün də səhhətim imkan vermədiyi üçün biz kompüterin qarşısında qısa-qısa metrajlı videolar çəkdik. Ancaq çox sayılı demək olar ki, izləyicilərimizin etirazına səbəb oldu. Yəni, bəziləri yazıb ki, video silinsin, ancaq çox sayılı insanlar da yazıb ki, yəni, bu videonda olmalı, heç bir problem yoxdur. Əksinə, bəzi insanlar ola bilsin ki, yenidən qoşulub bizim çəkilişlərə baxır, onlar xəbərsiz olar. O nöqtəyə nəzərdən də videonu, deməli, kanaldan çıxartmadım və hal-hazırda Səkinə nənənin yanındayıq. Səkinə nənəyə bildiyiniz kimi dünənki çəkilişimizdə qeyd etmişdim ki, Rusiyadan Mail İsmail Balanın adından 500 rubl qardaşımız vəsait göndərmiş ki, Səkinə nənəyə bayram sovqatı alarsınız. Hal-hazırda gördüyünüz kimi meyvələrdən ibarət bayram sovqatı alıb gətirmişik. Səkinə nənə, axşamı xeyir olsun, bayramı mübarək olsun, neçə belə illərə çıxasın inşallah. Yox, elə demə, elə nənə, tez ol. Yox, Allah qələməsin nənə. Başına yerlərim yox. Allah qələməsin. Nənə görsən, nə gündə danışda gedir. Yani Allah heç kimi xəstələndirməsin. İnsanın bir yeri ağrıyanda əli hər yerdən üzülür. Yata bilmirəm, səhərə bax belə. Arvatlar gəlir, saat 1-də gələndə gəlir. Bir də onu keçirin, mağını düşür. Çək, çək. Keç, keç, mağını xoş. Hə, səkin, nə qaldığın yerdən davam elə. Televizyon qoydan aldıq ki, səkin, şək, manəsini eləməsin. Nə deyirdim, işləyirdim, yadımdan çıxdırmışsın. Nə isə? Yadından istəyir, gör, yadından çıxanda. Allah, yadından çıxanda. Deyərsən, deyirdin, arvatlar gəlmişdi. Hə, gedib oturum onların yanında, səhər açılır. Təsirətçənləri. Bu, axılaniyələr gecə gəlir, gələndi deyir, nənə, sən buradasın, istəyirsən bir fıra gəlməyə. Sən buradasın, nə fərqi var? Deyirəm, nə deyirəm, ay, bala, gəlməyin, nənə. Gecə gəlir, fırlara gedirlər, necə dəfə. Hər gələndə görürlər, oturmuşam. Onlarla mən də çox yollaşdıq eləmişəm. Mən də taksabatlıq eləyəndə gecə saat 5-ə səhərə qədər olurdum burada. Gecə tez-tez oturup bir yerdə. Üstümüzə sağlıq. İki qardaşım kisə getdi, heç biri qalmadı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Güvənlərimiz ilə belə. Deməli, Rafiq qardaşlar, əzizləyicilər, bugün bizim çəkilişdə iştirak edir. Rafiq qardaşına yəqin ki, ürək sözü olacaq. İnşallah, hər birinin axşamı xeyir olsun, hər birinin
Uzun ömür, can sağlığı arz edirəm dəyərli, hörmətli izləyicilərimizə. Allah Taladan arz edirəm onlara xoşbəxtçilik qismət eləsin. Ömürlər uzun olsun. Evlərində, eşiklərində, ailə uşaqların içində daimi mehriban, xoşbəxt həyat yaşasınlar. Amin. Əziz gündə, bu təzə ilimizdə hər birinə düşərli olsun inşallah. Amin inşallah. Şəhriyyə qədər. Axşamınız xeyir olsun. Bütün izləyicilərimi salamlayıram. Axşamları xeyir olsun. Allah onlara dəyməsin. Var olsunlar. Həqiqətən Elşən qardaşın bir bayaqdan bir yerdəyik. Səhhəti imkan vermədi, video çəkə bilmədi. Səhər-səhərdə bir yerdəydik. Allah bütün xəstələrimizə şəfa versin. Amin. Allah cəmi Azərbaycanımızı qorusun. Amin. Amin. Yəni səhər-səhər, əziz izləyicilər, Əlağə qardaşın həyətində olduq. Sadəcə olaraq özümü çox pis hiss etdiyim üçün ümumiyyətcə halsız oldum. Bəlkə də 10-cu dəqiqə ləngimiş olsaydım. Niyə görürəm? Ümumiyyətcə, avtomobil idarə edə bilməyəcəkdim. Sadəcə olaraq qərara gəldim ki, gedəm evə. Və evə gəldim, Ruslan, yəni bir neçə vaxtı o videoları özü hazırlamışdı. Fikirləşdi ki, efirimiz boş qalmasın, videomuzu həmən videoları efirə qoşacaq. Deməli, izləyicilər, 4 nəfər şəxs də maddi yardım göndərdi dünəndən bugün. Bizim hesabımıza daimi bizə maddi yardım göndərən qardaşlardır. Deməli, Rusiyadan Şəmkirli Poleş qardaşımız 2000 rubl vəsait göndərdi. 1000 rubl Sadiq Bala üçün, 1000 rubl mənim üçün göndərdi. Növbəti Şəmkirli qardaşımız Anka qardaşımız 1000 rubl Sadiq Balaya göndərdi və Rusiyadan Beyləqanlı Maşallah qardaş 500 rubl Sadiq Balaya göndərdi və Qarabağlı Asif qardaşımız Rusiyadan 1000 rubl vəsait göndərdi. 500 rubl Şəhliyə qardaş üçün, 500 rubl Nurpaşa doktor üçün. Sağ olsun, Allah münəvvəzim olsun. Amin inşallah. Allah özü kömək olsun. Deməli, əziz izləyicilər, Anka və Maşallah qardaş da Şəmkirli Poleş qardaşın dostlarıdır. Onlar demək olar ki, tez-tez bizim hesabımıza maddi yardımlar göndərirlər. Allah canları sağ eləsin. Allah münəvvəzim olsun. Ömürlərin uzun eləsin və xahiş edirəm, əziz dostlar, gəlin bir-birimizi ümumiyyətcə ruhdan salmayalım. Bir-birimizə mənəvi də olsa dəstək olaq. Bax, indi videomuzda bəzi dostlarımız məlumat olmadan ürək bulandırıcı sözlər yazır. Adam həqiqətən də oxuyanda həvəsdən düşür. Ancaq çox saylı izləyicilərimiz yenə sağ olsun, öz gözəl fikirlərini yazırlar. Bax, indi ad çəkməyəcəm, bir izləyicimiz yazır ki, Erkən hörmətsizliyi eləyir izləyicilərə qarşı. Bu nədir çəkmişsən? Əziz qardaş, valla izləyicilərimizə yox, izləyicilərimizin qapısında saxladığı heyvana belə mən hörmətsizlik eləmərəm. Nəinki izləyicimizə, ümumiyyətlə insan insana heç vaxt hörmətsizlik eləməz. Düzdür, bəzi insanlar mənə qarşı hörmətsizlik eləyirlər, ancaq yəni mən o insanlara yenə də öz mədəniyyətimi, öz insanlığımı göstərirəm. Amma belə şeylər xahiş edirəm dostlar. Onlar video xoşa gəlməz olar, yəni bu təbii haldır. Hər gün eyni gözəllikdə video ola bilməz. Bir gün yaxşı olanda, bir gündə pis olar. Amma burada bəzi şərh bölümündə ürək qırıcı sözlər yazanda adamın onda həvəsi olmur. Bax, bugün hal-hazırda mənim demək olar ki, halım özümdə deyil. Temperaturum çox yüksək dərəcədədir. Ancaq yenə də mən o yaxşı izləyicilərimizin xoş sözlərinə İlhamlanaraq gəlib bugün çəkilişimizi davam elədim. Səhər-səhər bizi qorxuzdur Ruslanla. Maşını sürdü, mən dedim Allah uzaq eləsin, nəsə oldu. Hava özümdə yox idi. Və deməli, biz Kənan balamızın bacısı, Zəhra balamız üçün də hədiyəmiz var. Hal-hazırda hədiyəmiz maşınımızdadır. Aparıb inşallah Zəhra balaya da təqdim edəcəyik. Bildiyiniz kimi Rusiyadan Habil qardaşımız vəsait göndərmişdi, 500 rubl. Aparıb həmən hədiyəni də Zəhra balamıza çatdıracaq. Allah canlarını sağlasın. Səkinə, niyə gəlib əyləşmirsən? Sən nəsə narahatsan, yemək zad biz yemişik. Yox. Yəni yemək zadə görə... Allah haqqı, yemək ayrılmaz, çəkəyir. Yox, öbəbi, elə evdən gəlirik. Sürəsə də yemişik. Var evdən ki, burada evdən, nə qalsın? Allah var eləsin, çox sağ. Söhbət elə, Səkinə, bizə. Mən 27 ildə burada yemək. Burada paçdı mən, üzr istəyirəm, dünyaya gələn bir yaşımdan da. Ay, sağ ol, 27 ildə buradayım. Adamdan gələndən buradayım.
Amma səsən qənd azdır. Qəndin azalıb. Hə, hara azalıb? Hə, o tərəfdə var. Deyə orada da var, o tərəfdə də var. Allah həmçin bol bərəkət. Sağ olun. Deməli, əziz izləyicilər, Ağa qardaşın evinin çöl hissəsi tam emosiyası vurulub başa çatıbdır. Hal-hazırda şilfopka işi də başa çatıbdır. Səhər-səhər biz çəkilik çəkə bilməsək də ancaq baxdıq, şahid olduq. Yəqin ki, sabahlarım gedir, çəkilik çəkib sizlərə tam geniş məlumat verəcək inşallah. İndi buradan biz gedirik Zəhrə bala ilə görüşək, Zəhrə balanın hədiyyəsini verək və oradan isə yəqin ki, digər yerlərdə gedib çəkilik çəkilik. Çəkilə bir can. Canın zənnətə. Üzr istəyirəm. Ürək sözün bir. Sağ olun. Güzel təklifin. Ürək nə istəyir, nə qaraq, nə yiyir. Heç nə lazımdır. Heç nə gətirin, özünüz gəlib elə bir soruşun, gedin. Allah sağ olun, sağ olasın inşallah. Allah qoysa gələcək vaxt. Elə bir gələn ki, hər şey gətirmişsiniz bana. Amma gətirməyin. Özünüz gəlin, oturun. Bir dəfə deyirəm ki, dur yine yemək qayır bizə. İnşallah. Allah varləsin, üstünüzə açıq olsun. Şəkildə dəmlənib, keçəsin. Üstünüzə sağlıq, ağzıyıram. Götürün bunları. Ağzımda ümumiyyətə dad yoxdur. Niyə? Hə, bir qısa mandalini attım, elə bil ki, kömür yemişəm. Yallah, sən sağlıq. Ağzımda dad yoxdur. Niyə elə? Üstünə sağlıq. Bu azarlardan düşüb. Xəstə. Hə, bu azarlardan düşüb. Suçan yaxınıyım, mamam. İstəyirsən, oturun, gedib qalibi çağırıb, gəlir. Yox, yox, qalibi. Da, davam edirsən, da. Sağ, bax, burada deyək ki, gedirəcək. İynə vurdumuşam, çəkilən ilə. Narahat olun. Allah kömək olsun. Qalib də gəlsin, bir qəşək baxsın. Yox, yox, sağ olun. Allah haqqı. Allah razı olsun, Allah razı olsun. Da, ben neyim, nə qarım, nə deyim? Sağ olun, narahat olun, narahat olun. Hə, gidəyən şox. Narahat olduk. Hə, səkinə, narahat olma. Sən Allah nervilən bana. Yox, mən nervilən mənəm, səkinə. Fədi, ayva. Ne deyirsək, onu eriyirdi, nə quşuna dolan. Allah razı olsun. Hə, sənə qurban olum, hə? Allah razı olsun. Uy, yavaş, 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 oldu. Hə, ad boy verir, usta. Deməli, izləyicilər, biz gəldik Kənan balamızla da, Zəhrə balamızla da görüşməyə. Axşamız xeyir. Axşamız xeyir, nətərsən. Göt, sənə nə qəşək hədiyə gətmişik? Bax, Habiləmi alıq, bir Zəhrə balıya verərsən. Hələ, bax, Zəhrə balıya. Bu biri. Bu ikisi. Baba, bu da əkədir. Mən Zəhrə balıya. Bu da üç. Bir qutu. Bu ətir. Ətirdir. Habiləmi alıq ki, Zəhrə balıya üstünə bırak. Dənə Habiləmi, sağ ol. Dəbilədin isə qoy, habiləmi. Din isə qoy, sağ ol. Belə belə, belə zəhər, belə belə, din isə qoy. Aynanlarını yürdü. Yox. Aynanlarını yürdü. Can, anla varsa, qardaş. Görsən mi sən, yoxsa biz görsən birik? Nə demə? Hadi, hap orada bir mümkün değil ki. Bu da burnunu kurtarama ağır ya böyle. Burnunu kurtarama. Şahimiz hazırdı, gel. Sağ ol, Allah var eylesin. Allah var eylesin. Sağ ol, Allah ekleyin. Sağ ol, bebe, sağ ol. Kenan'a her de verir. Çok sağ ol, Allah razı olsun. Saat, şehir var. He. Bir ama taktik ki paltanı soyuruz elimi. Şerger, tepkin ki paltanı soyuruz. Hayır, şimdi tamam yok. Biz daha bir yalnız onu tökürüyorlar. Paltanı kim soyuruz? Çocuğum Zeynep. Soy. Çocuğum da. Emre'ne sağ ol, sağ ol. Deni sağ ol Emre. Dedim. Dede, dediğin, deni sağ ol. Deni sağ ol, dedik. Daha ile dedik, deni sağ ol. Sağ ol, denin gidi. Sağ ol, sağ ol, dedik. Yoksa kameraya bak. Oraya bak, deni sağ ol, Emre. Kenan, bir de sözüm var. Buyur. Allah canlar sağ olasın. Allah onlar neymesin. Allah onlar canı sağ olasın. Çok sağ olun. Hemen başlarına gülsün. Amin. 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 Oldu ki, xeyirə qalsın. Özünüzə yaxşı baxın inşallah. Çəkmişi sən çəkməsən, onlar nə bilir. Allah razı olsun. Allah gözəl atanı rəhmət edin. Ölənlərinizə rəhmət. Gecəniz xeyirə qalsın. Xeyirə qalsın.
Hayda, yani korkusun olmazsa böyle bir güçlü şey yoktu. Çor olmasan da mı gözüm görmeyecek? Hadi. He, ondan da rahat olur. Yani bırak ölçülerinde hemşire. Bak bırak bile binese sancı olur. Kara ciğerde yani korku olsa yaratıyor. Sen rozu, hiçbir şey olmaz. Bir de taş taş mı geliyor? Sonra... Ya bir de bak, bram var ya. Bu hissen değil de bir kan işlem. Bak bu hissem, ağlam hissemde kan işlem. Ya burada korkulu bir şey yoktu, korkulu bir şey yoktu. Karmarıktı, başa buzlu su iç. Buzlu su iç, he. Buradan çay yatacaksın, çay içme. Çay içsen biraz yukarıdır. Ya ziyan yer, değil mi? Başa buz kimi iç. Nasıl? Özde teyzlerine. Bir de... Hemşin, özgülerinde bak bu yüreğe sistem yoktu, görünüyor. Bak bu yüreğin üstü görünüyor. Yüreğin üstü görünüyor. Bu yüreğin üstü diyor. Bu ağız yardı. Beşere şeydi o da. Prostu bir neçe yerde leke var. Ümumiyyətlə, nə xərcləmişsən? Heç, uzaq başı, yəni hələ bir qorxunuz, bir şey yoxdur, uzaq başı xərçi ola bilərsən də. Qasıcaq, ağız olur. Bir dənə qadanım, resep yazsa, gedim alın. Məhsət edir, biz bir-bir yer gəzik, biz göndəriləcək həyəm həkim. Bir dənə ad boyu gör, böyle resep yazsın. Hey! O, bir hafta edin, dilim olmuşdur. Dilim sulanır dəsə. Göynəmə var. Tamam. Beçərə şeydir, ona da davaq düşmüşsən. Davaq? Hə, o da şaxtı, darbada gəlir şaxta düşdü ondan. Hı. Hə, bu yürüm. Salam. Baytarıqdır. Hə, bir də bir, elə bir yaxın adamdır, dost adamdır. Yəni, davaq düşüktü ondan, nə bilim. Müəyyən xəstəliklər var. Qara ciyərdir, ağ ciyərdə ləkə var. Qara ciyərə pana çöyür. Bir deyə qor. Kimmiş? Hı. Yaxşı. Ha. Söz deyirəm. O qaraciyərdə əlavədə daşlaşma var. Sirroz daşlaşma. Sistem. Ha, yaxşı. Sistem. Heç sistem yata qalardı, sistemi çıxırıq. Ha, indi göndərəcəm paytarlığa. Demək mənim, özünüz orada yollarsınız, nə lazımdır, yardım eləyərsiniz. İlkin yardım eləyərsiniz, hə? Qabaqdan qış gəlir, yəni cəmmata əziyyətə də salmasın. Elə olsun ki, bu qışdan çıxsın. Hə, yaxşı. Narat olmuyor, dəqiq, yaxşı. Hə, oldu. Hə, sağ ol. Da öz adamımızdır, birdən resepsiyyət... Səhsəz verirsin, dava dərmanı. Hə, sağ ol. Həbçi, evə yine ki, mən ağarım, düşk olaraq. Söz deyirəm. Sən sabah gedərsən də, o, mən o baytarlım var, o vakıf həkimi yana. Gedərsən, dedim, sana nətər lazımdır, özdək maniyyədən keçirəcək. Hə, maniyyədən keçirəcək. Nur oxuya biləyəcək o? Hə, oxuyacaq, baş əbləni yazmışam. Özü bilir, mənim həddimiz adamı bilir. Özü də yox olacaq, nətər olacaq,
nəsə lazımdır. Burcun nələri xəmişdir ya? Sağlıq ona, demək sənə məhələdir. Yox, yox, bax, sən üzünə də bax. Ümumiyyətlə, qışda nə tez-tez xəstələrindən mən? Tez-tez özümü çox istəyirsən. Elə mi? Onunla istəyirsənsə, tərrə. Deyirəm, tərrən kimi çıxı çöldə bir eli yerdə ki, açıqlıq olsun, deşək biraz meyli yerdə bir əsərlər. Yələ ki, bir matri eləmir, bir dəfə ağalıya geç ki. Üstad matri eləmir. Üstad matri eləmir, üstad sonra da. Orada geç ki, tazı başlar bir nəm yün zat giyir, bu başqa giyir də, qışın günündür, qolası olmazsa. Sən olmaz sonra, bax, verə, o verə, o verə. Bir də ki, narahat olma, elə də əğmə tərəfi ölməyəcəksiniz. Sür verir ki, yəni bu qışdan çıxasın, da. Yəni, sağ olacaqım, o başa yerə qarşıda da. Yəni, bir şartabını qoy, deyək edirsin, da. Həmçə, bu nəticə halıdır? Bu, bunu Yaponiyadan gəndirdir, bu. Bunu şüşəsi alın. Şüşəsi gözə görür, nə var? Elə. Gözə, bax, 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 parmağın altdandır. İndi elə belə rahatlıqa, bax, oradan bax, görə rahatlıq, məsələn, görüntüsü. Rafiq, görüntüsü deyirdim, mən deyirdim. Deyirəm ki, düz deyək, ya belə ki, elmə məlum olmayan məxum üçün görüşür. Şəhərlərdə də elə bilər, qarmarit var, bax, gör burdan dilini, gör neçə faiz göstərir. Yazına yürü. Həkim, günü-günlə xəstələdən zəyəfləyir. Buna ki, təzətlə başlayır. Günə-günə zəyəfləyir, bu nədən deyir? Zəyət deyir, amma çox çərəz yerdə, elə bir ki, səhər-səhər xaş yer, gün orta bir quş olsun, elə bir piti yer. Amma axşam, gücülər xaşı. Yaparlarınızı. Yəni, gücülər xaşı, iki səhər qədər xaşı. Nə işə, ayrıb bir qulluq. Sağ olun, elə bir sizə gəldim, biraz toxtadım deyək. Hədə, narahat olma. Ha, bax, elə olsa, olsa. Olsa, qışıqsana gedir, test et olasın. Nə bax, elə olan ki, bu madi. Gəl yanına. Bu doktoru tanıyıram, ərində də bu, düşərlidir. Hə, düşərlidir, qorma. Allah çöməyə olsun. Deyə bax, bu da hələ sənlə püskürlədi. Bizə də əlim kürəyinə çəkdim, görsən, o qədər məlum başlıq. Danışa bilir, gülə bilir. Allah köməyə olmaq, səhələyir. Əlimdən gələn ilə əlgəsi gəlməyir. Bizə lazımdır dostumuzdur, qışdan çıxsın. Hədə, heç nə çıxacaq da çıxacaq. Cəmat edir ki, çıxacaq. Narahat olun, mən söz verdim ki, çıxacaq. Qışdan çıxacaq, ama yaz söz verəm mənim. Çaydakı, sizdə olmurdu, yəni, çaydakı. Çayda olanda işimizsiniz, o da böyük rast olun. Sırası var. Gülürsən. Gürü deyəcəyim. Ay, Gülşəm. Az... Bazı... Gür, burası xala deyin çay gəlsin sən burada. Gür, xala deyin çay istəyir. Zafat çayınız var. Gətirəm. Gətir. Belə-belə işlər. Qorxmayıb, şubaya yetişməyir. Sən o söhbətdən narahat olma, qəti narahat olma. Bunun bu tez-tez əsəbləşməyə də xəstəliyi verərmi? Ölkənin tez-tez əsəbləşir. Adi bir şeyə... Yox, istəyəsəb olar. Əsəbləşəndə yox, əsəbləşəndə yox. İstənəndə olar, o da özü keçələr deyir ki, sən istəmiyoruz. Əsəbləşməyoruz, istəmiyoruz. Amma istəmiyoruz. Necə də verirsindən telefonu yerə qurmaq istəyir, prost baxa olduğuna yerə qurmaq istəyir. Xəbçin, mən bir yay Allah qoysa torpaq sahəmdə sulamayıyım. Mən nətər edim bu yayda səhərin eləb gedim sulayım da oranı. Sulamayın ki, oranı sulamayıyım. Səhərin olsun, nəsə əlimiz ki, nəsə geyim olsun, səhərin olsun gedim sulayım. Məndə də bir puşlat var. Məndə eşən gedən qarmaq. Onu verirəm, bir də vatlı şalvar verirəm. Vatlı şalvar bilirsən də, yəni pamuk şalvar. Bax, o ağır şeydir, yorğun materiallarından. Birdən də valinka verirəm. Yəni, o sərini yaradır. Sərini yaradır, sərini, bax, belə titrəsə sərinə. Bə yeməyə sərinə yeyir. Yeməyə sərinləşdirəcək. Ərişdə, gücü verə ərişdə.
ərsədə horora doğulmuşdu. Ondan qaşıq sən gəldi. Bax olmadı. Şəhər sən bu doktor qırmızı diplom qutardı. Ondan dedim işte. Hə işte, hə işte. Bu özdəki o sulyanda, sulyanda quru yerdə hərrəmədə. Ancaq palçığın içindəki sonra biraz da idman elədə. Dizmə qədər palçığa basıb, basıb, basıb. Amma su içməyə yaxşı yemi yanında. Hə, su içmək yaxşı. Sən də baş çıxdın. Bir lapotdan vardı, sabun bir metr. Hə, toz üstü, baş çıxdı. Susuz onu yemiyorum bunu. Biraz da tiram. O satarım, o satarım su yok değil mi? Arada bir zot danışarsan, bizim usul meselesi. Hı. Neyse, başı söyledi. Ne dedi ki, biz dur tağı su dedi. Dedi, gelin ben de su yürüyorum. Evvel ne 6-7 hektar idi? 6 hektar. 6 hektar. Evet. Demeli, İşini içsin mi? Hı. Takıldı, takıldı. Bundan bir iki karış yukarı. Da bunu aktarmaktan buraya yapıldık. Ay, ay rafı, ay rafı nedir? Ora bura bak, raf ıskat ile aktarık da bunu. Ya bunu bir zaten zaten İlham gönderdi ki, ben pencerem kaldı orada. O adam biraz ihtiyatlı gezdi. Ha, kuyu gazmı. Yok ha, dedi pencerem kaldı orada. Şak kaşarak gelip gelip, haradasa 800 metre. Sağ ol. Sağ ol. Sağ ol. 100 metr gəlir o zulumla. Evet, əli boş qayıdır. İlham deyir ki, nə oldu? Pencəyi tapmadım. Dedi orada bir ağ pencəyə var, onu deyir sənə. Hədi ora yarma, hədi un verməkdir. 100 lirə. Qayıdanda mə qoyu qazın yıxılıb içinə. Ağzını sildi düz qoyu qazın. Dedim oradan getmə, buradan getmə, oradan gəl, buradan gəl. Rafiq quruşağa qədər batdı suya, acıq elədi, çıxdı, getdi, bir tər gedin, qaytar düşəndi. Bir də belə xeyirli, yalvar bizim balıq tutmağa mənə də apar. Dədən gəlir, ax var, şuqa, qaraşanlar. Səndən bir dənə şey xarş edirəm, baş ağrısı diyorsa, bizim o balıq tutma haqqı hesabını danışdı, ziyacından. Tıqı yoxdur, tıqıdır mənim, bir də kimsə, bir də budur, bir də balacadır. Zəhmətdir. Dedim, mən də getirəm. Dedim, getmə. Hə. Tutanda sənə də pay verəcək, amma getmə də. Çünki... Çox uzaq. Hə. Uşaqda gəlir, olmaz. Balıq gəlir, tora çatana yaxıb, torun ağzına bir daşadır, balıq burada qaydacaq. Hə, döküdür, yoxu, gəlməlidir, gəlməlidir. Hə, qoy gəlsədə, qoy gəlsədə. Dedim, mən valla bu tarifdir, xoşu edəcək. Nəsə, zor, xoşdur, dedi, qoy gəlsin. Nəsə, gəldi. Ağaçdan yavaş-yavaş vuracaq, lam suddan, hə? Lazım gəlsin. Hə, bağız gəlsin. Onu hilə-hilə elədim, gördüm, tor tərpəndə, nağda düşürdü. Bu da yerdən taşı öldürdü, tıqın böldü, bir tırp oldu. Bak, qoranaqda çak gələdi, dedim, dedim, öldü. Dedim, tıqı, gəldi mi, bərdəri, mən öldürdüm ki, qoy gəlsin. Hə, o bir dəfə də mən durmağa çıxar sağlıcı, bir dəfə. Hə, bir dəfə də. Rəvanla bir nəfər vardı. Dedi nə, madə gəldilər qapıya ki, torda bizələri məndə, daha ikinci bir adam duyurlar. Yəni, qovun görməyən. Zat gəldi, Rəvan dedi, gedək bağla qədə dedi, gedək. Yazıq köyünü. Dedi, nəyəsə, sizdən bağlı çıxanılmaz bilir. Nəyəsə, zor xoş mənə apardınız. Tor sarladım. Dedim, davay. Düşün suya. Ya bizim suda ne işimiz var? Biriyle tır yavaşa koydum yeri. İkisini de bizden terapisi. Dedim ya bana şekil çekmeye gelin. Bizim değiştirmemiz önce yürek bağlısıyla koyduk suda da. Yani ne bileyim iyi. Bir de ha. Tövbe. Diyeceğim. Şu anda mal geldi. Tövbe de mal kömeğidir. Neyse. Böyle premini göktü. Dedim neçədir, neçədir? Dedim, bir muar. Davay, davay, bunu mən aldım. Dedim, nə para yap. Belə də qoydu. Axılında öz-özünə danışmağı var. Getdi, söylə, təzdən qayıtdı. Ay, bu nə qəşə bir şeylikdir, bu nə qəşə bir şeylikdir. Bu neçədir, necə dedim, bir muar. Davay, elə bunlar yap. Dedim, nəyə yap verir o? Allah razı şəhələsin. Amin, amin, Allah sana xəstələrimizə olsun. Amin inşallah. Allah bütün xəstələrimizə şəfa versin, qəyərli istəyirlər.
Bu da bir zarafatdır, yəni həyəmçini hamımız zarafat ilə tanımışıq. Həyəmçinin bizim görülən işlərə, görülən işlərdə böyük əməyi var. Ona görə ki, yəni hər birimiz bilirik ki, bu iş təməli həyəmçinin gülməli çəkilişlərlə olubdur. Yəni bunu bəzən dostlar yazır ki, həyəmçini unutma, həyəmçiyə görə də o kanal yaranıb. Mən heç bir etiraz etmirəm. Əlbəttə ki, hər işin bir səbəbkarı var. Ancaq məndən olsa gündə 3 dəfə çəkiliş çəkərəm xəyamçı ilə. Sadəcə olaraq, əmi, vaxt el olur ki, üst-üstə düşmür bizim vaxtımız. Həm də biraz xəyamçı ilə arada görsən ki, sözə baxanlıq eləmir. Ona görə də yəni düz gəlir. Bəni sabah xəyamçı, burdan söz verir ki, sabahlarım səni gəlir, axıranə götürür, gedək çəkilişə. Yəni evdə olarsan da. Onu sevdiyim, anı çıxamış. Bizə bax üzüyün tarif olmasında bax bir izləyicimizin möhkəm əsəbi keçirir. İstənilir ki, xəyam şeylərin o üzün tarif edəmsin. Ona yaraşmır. Hə, dilləmək. Dilləmək yas yeri çıxdı o. Yox, yox. Quran haqqı, Allah haqqı günləri dörd olmalıdır. Xanın oğlunun atasıdır. Öyləsi, büyün dördüdür. İki gün olmasın. Allah rəhmət eləsin. Ben atası, xanım oğlunun atası, atam bacıram, köyünə bacıram, birinci bacıram. Allah rəhmət eləsin. Hə, öyrənməmiz rəhmət. İndi ona görə deyirəm biraz. Yox, gözdür. Taraş eləsəyəm, bunda ora tərtəmiz. Yox, olmaz. Düz gəlir. Yəni o problem deyil, laf yüz. Yəni umumiyyətcə, umumiyyətcə. Birisən qoşsam, mən bir şey ayrılmış gətirəm. Bu, şəriətdə günahdır. Bəli. Niyə? Niyəsini deyim də. Çünki narahat olursan. Onu, yəni, daha adamlar deyil. Onlar istəyir, sən çəkin. Yox, yox. Ki, yəni, o, sən narahat olanda ruhun ziyir, o mənim kimə görə sizsən. Bir də ki, bir də ki. Yəni, onun ürəyini saxlayamırsan da, kim istəyir ki, saqqalı qurar. Çünki deyəsən ki, üzüm mənə idi, ay Allah, bu 40-40 saat üzümü qırxardır. Yox, günah. O, ona görə mi, ona görə, bu günahdır saqqal saxlamaq. Onu bir nəfər saxlayar, ölüyəsindən biri nəfər, nə? Bir dəvat nəmə kimi də, elə bir bilməyən adam qədər qarşılaşan sənlə baş verir də, özün niyə belə dürüdür dərsən ki, məsəl üçün, yasın düşür. Yəni, o bir dəvat nəmə kimi, yəni, olar. Amma yoxsa bizim kətdə bir qohumadım var, deməli, tanımadığı da var, o üçün, eşidə ki, o kətdə, məsəl üçün, götürək, elə bir dəmə dağıldı. Dəmə dağıldı, onun bir dənə tanışı var. O kətdə də bir nəfər oldu. Başlayıb, saqqası. Bir bəhmanət də. Hə, nə, ay bolun, niyə? Bahanə yox, yəni, ağlı ilə kəsir. Sənin nəyə lazımdır ki? Bax, Allaha and olsun, elə mən indiyənə qədər zəl saxlamamışam. Ya saxlamamışam. Mən xalam da, iki daim, cavan, məsəl üçün, dünyasını dəyişir. Bir ilə əmilərim, gördüm, mən bibilərim. Birində də saxlamamışam. Gəl, kim onun ötəri incir, incir. Yox, Rəşidə, kim incir. Ki, hə, mən görüm, düşüb bu yaz saxlanır, belə. İmtihansı yazsa, məsəl üçün, bir 7-8 gün qalmış, biraz üzümü tüylü saxlısa və onda o hamıda var. Yoxsa 40 günün bərdəliyinə. Olmaz. Nəysə, çəkilişimizi yekunlaşdıralım. Əziz qardaşlar, əziz izləyicilər, çəkilişimizi yekunlaşdırırız. Sabah ümid edirəm ki, gözəl çəkilişlərimiz olacaq. İzləyicilərinizi sıxmayın. İnşallah hər işimiz yaxşı olacaq, gözəl olacaq. Allah sizləri qorusun. Amin, amin. Bütün bizi izləyən hər bir insanın canı sağ eləsin. Amin, amin. İnşallah. Gecəniz xeyirə qalsın, əziz qardaşlar. Salam, Eşən qardaş. Bəyaz sizə səs göndərmişdim. Bu bizim xəstədir. Buna o dediyim kravatdan lazımdır. O xəstə kravatları olur, qalxıb yenib. Yəni, bu motoru çörək yeməyə, çay içməyə. O həmin yataqdan lazımdır. Bir də kaleska lazımdır. Təkərli kaleska hərəkət eləmək üçün. Müraciət eləyək yaxşı insanlardan. Bizə kömək eləsinlər. Çox sağ olun, minnətdarım.